Xerson vilayətində Rusiyaya məxsus silah ambarının Ukrayna silahlı qüvvələri tərəfindən vurulması nəticəsində 150 Rusiyalı hərbçi, o cümlədən bir general və 5 zabit həlak olub. Bu barədə Odessa vilayət hərbi administrasiyasının nümayəndəsi Sergey Bratçuk məlumat verib. Bundan əvvəl Ukrayna Baş Kəşfiyyat İdarəsi Rusiyanın 12 yüksək rütbəli hərbçisinin öldüyünü açıqlamışdı. Rusiya tərəfindən təyin olunmuş Novaya Kakhovka hərbi mülki administrasiyasının rəhbəri Vladimir Leontsev isə mülki obyektləri, humanitar yardımla dolu ambar və bazarların atəşə tutulduğunu bildirib. Onun sözlərinə görə 7 dinç sakin həlak olub, 40 nəfər yaralanıb, dağıntılar altında qalanlar var. Qaradənizdə limanların blokadası, taxılın ixracı məsələsi isə aktual olaraq qalır. Habertürk telekanalının verdiği məlumata görə Ukrayna taxılının daşınmasına dair danışıqların növbəti raundu iyulun 13-də İstanbulda keçiriləcək. Danışıqlarda Rusiya, Türkiyə, Ukrayna və BMT nümayəndələrinin iştirakı gözlənilir. Məsləhətləşmələr Rusiya və Türkiyə nümayəndə heyətlərinin rəhbərliyi altında baş tutacaq. Bir qədər əvvəl Ukrayna hərbi dəniz qüvvələrinin yaydığı açıqlamaya görə taxılı yükləmək üçün Dunaydakı limanlara xarici gəmilər gəlməyə başlayıb. Taxıl ixracı məsələsi Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Ukrayna və Rusiya prezidentləri ilə telefon danışıqlarında da əsas müzakirə mövzusu olub. Vladimir Zelenski ilə söhbəti zamanı Türkiyə dövlət başçısı taxıl və qarğıdalının dünya bazarına çıxarılması planının üzərində işi davam etdirəcəklərini bildirib. Rusiyalı həmkarı Vladimir Putinlə telefon danışığında isə Rəcəb Tayyip Erdoğan bildirib ki, taxılın ixracı üçün təhlükəsiz dəhlizlərin yaradılmasına dair BMT-nin planı ilə bağlı tədbir görməyin vaxtı çatıb. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.